Salam əziz tamaşaçılar. Bir maraqlı məqamı nəzərinizə çatdırmaq istəyirəm. Hərbi Bilik Jurnalının 2021-ci il 2021-ci ildə bağlı 2021-ci ildə buraxılmış birinci və ikinci nömrələri Müdafiə Nazirliyinin rəsmi saytında PDF formatında yerləşdirilib. Döyüş əməliyyatları ilə bağlı burada Heydər Piriyevin və digər müəllifin çox gözəl bir yazısı dərc olunub. 2021-ci ildə buraxılan iki nömrəli deməli, Hərbi Bilik Jurnalı ikinci sayı burada döyüş əməliyyatlarının təhlili gedir. Təhlili aparılır. Və bütün məxfi məsələləri qorumaq şərti ilə məxfi məsələlərə toxunmadan döyüş əməliyyatlarının ümumi gedişi təhlil olunur. Burada şəkillər var. Məsələn, Füzuli istiqaməti, Hadrut istiqaməti, Füzuli və Hadrut istiqamətində erməni hərbi birləşmələrinin mühasirəsi. Yəni, bu məlumatlar güman edirəm ki, ilk dəfədir ki, ictimaiyyətin nəzərini çatdırılır. Burada təmas xəttinin Füzuli istiqamətindən ikinci dəfə yarılması ilə bağlı, yarılmasını göstərən şəkil də var. Şuşa əməliyyatının gəlişatı da göstərilir. Bu, çox maraqlı məqamlardır. Dediyim, yəni kanala abunə olanlar, yaxud abunə olmadan izləyənlər, bilsinlər, oxusunlar, tanış olsunlar özləri üçün məlum olmayan məsələlərdən agah olsunlar.